Madriddəki Prado muzeyindəyik və Velázquezin Meninler adlı böyük tablosuna baxırıq. Rəsm həm bədii xüsusiyyətlərinə, həm də ölçüsünə görə böyükdür. Elə şəkllə baxarkən də Velázquezin çox böyük bir rəsm çəkdiyini görürük. Onun çəkdiyi rəsmin ölçüsü indi baxdığımız rəsm qədər böyükdür. Bəzi sənət tarixçiləri tablonun içərisində Velázquezin hazırda baxdığımız rəsmi çəkdiyini düşünürlər. Ümid edirəm ki, fikrimi aydın şəkildə çatdırmağa bacardım. Şəkildə ortada şahzadəni görürük. Onun ətrafında qızlar, bir cırtdan, onun qubernatoru və digər qulluqçular var. Arxa divarda güzgü var. Bu güzgü şəklin içindəki tapmacaya bənzəyir. Biz onun güzgü olduğunu bilirik. Çünki o, arxa divardakı örtük parça kimi tutqun deyil, əks ettirici səthə malikdir. Güzgünün kənarlarının əyri kəsildiyini görə bilərik. Güzgüdəki əks İspaniya kralı və kraliçasına məxsusdur. Yəni 4-cü Filip və onun həyat yoldaşı Bəzi sənət tarixçiləri güzgüdəki əksini görmək üçün tamaşaçıların əslində kral və kraliça olması lazım olduğunu bildirirlər. Hətta başqa sənət tarixçiləri güzgüdəki əksin Velázquezin çəkdik rəsmə aid olduğunu düşünürlər. Amma kral və kraliça hələ də tamaşaçıdırlar. Yeni qaşımızda dayanırlar və şahzadə bu səbəbdən bizə tərəf baxır. Tamaşaçının tabloya baxışına və onun rəsm qarşısında harada duracağına böyük əhəmiyyət verilirdi. Ola bilsin ki, padşahın bizim dayanıb şəkllə baxdığımız kimi dayanacağı güman edilirdi. Rəssam yəqin ki, düşünmüşdü ki, kral bu tablonun qarşısında dayanıb bir müddət ona baxacaq. Şəkildə fiqurların baxışları sanki aralarındakı münasibəti əks etdirir. Azqala gözləri ilə danışırlar. Baxışları araşdırdığımız zaman rəsm sanki bizə bir hekayə danışır. Onların gözlərində bir-birinə verdiyi dəyəri və göstərdikləri hörməti görürük. Rəsmin çəkildiyi dövr haqqında düşünək. İspaniya dünyanın ən güclü dövlətlərindən biridir və burada İspaniya kralı və kralicəsi var. Otağa girəndə hamı onlara diqqət yetirir. Eyni diqqəti kralın baş rəssamı Velázquez-in baxışlarında da görürük. Velázquez İspaniyada bir sənətçinin çata biləcəyi ən yüksək vəzifədədir. Bu rəsmində gözənilməyən naturalizm, körtəbilik, qeyri-rəsmlilik isə məni heyran edir. Bu səbəbdən bu rəsmi portret demək çətindir. Çünki portretləri necə olduğunu bilirik. Məsələn, ətrafımızdakı divarlarda olan və olduqca rəsmi pozalar verilmiş bu əsərlər portretlərdir. Amma indi baxdığımız şəkil bu tərifə uyğun gəlmir. Qeyri-rəsmi şəkildir. Sanki rəssamın emalatxanasında həyatın hər hansı bir gününə şahid oluruq. Belə əsərlərə janr rəssamlığı deyilir. Lakin baxdığımız əsər tam olaraq janrlı rəsmdə deyil. Çünki o həm də portretdir. Bu iki üslub arasındadır. Bu səmimi bir portretdir və müəyyən mənada saray daxilindəki gündəlik həyata şahid olmağa imkan verir. Bəzi sənət tarixçiləri bu əsərin özünə verdiyi dəyəri, sülalənin əhəmiyyətini göstərmək üçün çəkildiyini düşünürlər. Bir rəssam olaraq onun sadəcə bir sənətkar deyil, eyni zamanda ziyalı olduğunu göstərmək istədiyini düşünürlər. Ancaq bu şərhtə bir ironiya var. Velázquez bu rəsm əsərini çəkərkən özünü əlləri ilə işləyən usta deyil, ola bilsin ki, ziyalı kimi göstərmək istəyib. Ancaq bunun fantastik rəsm olması faktından heç vaxt uzaqlaşa bilmərik. Bu həqiqətən qeyri-adi bir şəkildir. Fiqurların pozisiyaları və aralarındakı əlaqələr çox təbii şəkildə təsvir edilmişdir. Rəsimdəki fırça vuruşları çox uğurludur. Fırçanın necə uğurla istifadə edildiyinə, kiçik şahzadənin yeni paltarını, sonra nökərləri və infantanın paltarlarının qollarını misal göstərə bilərik. Rəssamın kostyumunun qolundakı möhkəmliyi yaradan ağ fırça vuruşu gözlərimizi boya palitrasına yönəldir. Palitrada inanılmaz rəng qarışıqlığı var. Rəssamın rəsm çəkərkən istifadə etdiyi bütün xam boyaları görürük. O öz palitrasındakı boyalardan istifadə edərək onu çəkir. Fırçanı əlində necə tutduğuna diqqət yetirin. Xam boya elə dağılıb ki, əlindəki barmaqların formasını seçib. Rəssam deyəsən burada öz rəsm qabiliyytinə istinad edir. Çox seyrək fırça vuruşları ataraq parçanın hərəkət edirmiş kimi görünməsini təmin edə bilərəm. Əks olan işığı vurğulayıb parçanın tafta olduğunu göstərə bilərəm. Və ya görmək niyyətində olduğunuz formaları gizlətməklə sizi əmin edə bilərəm ki, gördüyüm iş yalnız rəsm çəkməkdir. Sənətkar bunları ifadə etməyə çalışmış ola bilər, çünki o bizə öz rəsminin nə olduğunu göstərməyib. Bu boya kimyagerliyi haqqında bir sirrdir. Xammalı qarışdıraraq boya yaradıb və sonra boya ilə reallığı canlandırır. Məncə rəssam təkcə reallıq deyil, dəqiqləşdirilmiş reallıq axdarışındadır. Bu ailəni, ailənin səmimiyyətini göstərmək üçün bir müşahidə aparır. Düşünürəm ki, rəssam həm də çox poetik, eyni zamanda fəlsəfi bir əsər yaradıb.